gördü hər birinizi. Gününüz uğurlu olsun. Bəs siz evin hansı güşəsini daha çox bəyənirsiniz? Mətbəx, qonaq otağı, yataq otağı, hol. Yazarsız cavablarınız maraqlıdır. Mənim ən çox sevdiyim mətbəxdir. Çünki orada daha çox vaxtımı keçirirəm. İşdən evə gələn kimi mən orada çox vaxt keçirirəm. Amma bax, həm qonaq otağı üçün, həm qapının girişi üçün bu məhsulu sizə təqdim eləmək istəyirəm. Yeni kolleksiyadandır, Farfor Baku'dan hal-hazırda. Farfor Baku'dayım, bu gözəl məkan. Və Farfor'un səhifəsini də hal-hazırda qeyd eləyəcəm. Bu gözəl xanım bütün suallarınızı cavablandıracaq. Lena xanım, nə suallarınız varsa yazın. Qoy yaxından göstərim. Xoş gördük hər birinizi. Salamlayıram. Baxın bu gözəlliyə. Baxın, çox gözəldir. Bax, mətbəx yazanlar var. Mətbəxiniz üçün də çox gözəl məhsullar var burada. Amma mən bunu bir qonaq otağında, elə bu çılçırağla bərabər çox gözəl bir tandem yaranır, uyum yaranır. Yəni, bu qonaq otağında və yaxud da holda çox gözəl görünər. Və mətbəxiniz üçün isə bu cür gözəl nələr var? Göstərirəm hamısını. Fərqli-fərqli modellər. Bu da qonaq otağı üçündür, bu masa üçündür, mətbəxdə də istifadə edə bilərsiniz. Hamısı Farfordadır. Bax, qonaq otağı yazanlar var. Xüsusən biz sevirik ki, qonaq otağımızı daha çox bəzəyək ki, qonaq otağına qonaqlarımız gəlir. Ən çox görünən yerdir. Bir çoxlarının mətbəxi görünür, bəzilərində isə görünür. Məsələn, bizdə bizim evimizə qonaq gələndə mətbəx hissəmizdə açıqdır, yəni görünür. Hol üçün də bəli, çox gözəldir. Afina xanım, tam razıyam sizlə. Doğrudan çox gözəldir. İçəri girən kimi diqqətimi cəlb elədi. Və tək model deyil, yeni kolleksiya var. Bilirsiniz ki, Farforda daim bütün məhsullar yenilənir. Nə istəsəz burada tapa bilərsiniz. Xüsusən cehiz axtaran xanımlar. Bax, gəlin bura. Bütün hamısını bir halda, bir yerdən rahat şəkildə əldə edin. Daha ora-bura getmək lazım olmasın. Baxın, bax, bu güzgü. Hamısını ayrı-ayrılıqda da əldə edə bilərsiniz. Aksesuarlara kimi, bax, bu foto çərçivələrə kimi. Bu cür, bax, belə bir kərtənkələdir bu, səhv eləmirəmsə. Bir əlli çətin olsa da göstərəcəm sizə. Çox gözəldir. Lena xanım məni çəkir, mən də sizi çəkirəm, xanım. Baxın, burada güllər, çiçəklər, bilmirəm, qab-qacaq, nə istəsəz var. Və ən əsası yeni çılçıraqlar. Hər dəfə yenilənir. Mən çox sevdim bu mərmər çılçıraqları. Bir dənə bunun rənginə baxın. Qiymətlər fərqlidir. Ən aşağı qiymətdən tutmuş, ən yüksək qiymətə. Məsələn, bax, bu çılçıraq böyük evlər üçündür. Bəlli bir qiyməti var. Təxminən nə qədərdir qiyməti? Bu çox böyük evlər üçündür. Bilmirəm, videoda necə görünür. 5100 azı indi. Neçə faiz? 30 faiz, amma indirimimiz var İnstagramdan gələn kəslərə. Baxın, bu çılçıraq təbii ki, bunun üçün bu qiymət normaldır. 30 faizlə 3500. 30 faizlə İnstagramdan söyləyəcəksiniz, gəldim, 3500 əldə eləyəcəksiniz. Bu təbii ki, böyük villalar üçündür. Villası olan kəsdə yəqin ki, 3500-i özünə qıyar ki, bu cür gözəl çılçırağı əldə eləsin. Zahar buna qəşən bir ad qoymuşdu. Nəsil nəcabət, yəni çox böyükdür, çox işıqlıdır. Xüsusən ikinci mərtəbədən, məsələn, 2-3 mərtəbəli, 4 mərtəbəli villalardan yuxarıdan asırsız, düz üzü aşağıya kimi düşür. Və hər qiymətə var. Məsələn, bu çılçırağların qiymətləri başqadır. Mən yaxınlaşdırıram, siz skrin eləyib ata bilərsiniz. Çox bəyəndim yazır. Pulum olsaydı alardım, Günay xanım. Allah yetirsin, Rüstəmli Yusif. İnşallah, Allah yetirsin. Baxın, bax, bu çılçıraqlar yeni gəlib, mərmərdəndir. Fərqli rastvetkada, fərqli rənglərdədir. Biri biraz tündü, biri biraz açıqdı. Bu bej rəngində olanı, bunu mütləq skrin eləyin. Bu, bütün otaqlara yaraşar. Çox, yəni həm qonaq otağına, həm yataq otağına, həm, bilmirəm, mətbəxə. Çox qəşəng rəngi var, çox möhtəşəmdir. Baxın. Mərmərdir. Çox qəşəngdir. İşığı hələ yanmır. Bunun işığı yananda bilirsiniz nə gözəl görünür. Bu isə qara rəngdədir. Bəli, var. Minimalist şeylər də var. Onları da göstərəcəm. Xüsusən qeyd eləmək istəyirəm ki, fərqli çılçıraqlardır. Heç yerdə bu çılçıraqlardan görə bilmərsiniz. Çünki Farfor fərqlidir. Baxın, mən göstərdikcə, gördünüz nəsə sizə uyğundursa, qabdır, qacaqdır, çılçıraqdır.
Hamısını screen eləyin. Belə dəstlər var, xüsusi dəstlər. Cehizli dəstlər, əziz xanımlarımız. Özdə Instagramdan gəldiyinizi desəz, yazırsınız ki, mətbəx üçün nələr varsa görsədin, göstərirəm. Instagramdan gəldiyinizi desəz, nə alsaz, hamısı 30% böyük endirimdəsində 30%. 30% endirimlə. Bunlar böyüdülər, ha. Yəni mən uzaqlaşdırıb çəkirəm deyə. Ona görə belə dəstlər var. Belə vazalar var, böyük evlər üçündür, qab-qacaqlar var. Bunların hamısının dəstləri var. Hərəsindən bir neçə dənə qoyublar ki, əgər istəsəz, əldə eləyə bilərsiniz. Və təbii ki, parfor əsas çılçıraq yeri, cehiz yeri. Hələ bu masaya baxın. Bax, bir evin güşəsidir. Şabrandan salam. Çox sağ olun. Bax, Şabrandan yolunuz əgər Bakıya düşsə, mütləq Binə Ticarət Mərkəzinə gəlin. Binə Ticarət Mərkəzi o Lükbatan yol ayrıcında yerləşir. İndi göstərəcəm sizə. Bax, bu da Şabalıqdan olan masadır. O da təbii ki, satılır. Burada nə görürsünüzsə, nə əşyalar varsa, baxın, nə gözəl çılçıraqdır. Gözəlliyə mat qalmışam, söyləyirsiniz. Göy rənglisi qəşəng idi. Və mən bunu xüsusən qeyd eləmək istəyirəm. Bu da yeni kolleksiyadandır. Krokodil dərisindən. Qorxmayanlar üçün, bax, əl vuranda, toxunanda artıq onu hiss eləyirsən ki, bu nədir materialı, baxın, çox gözəldir, yəni buna toxunmaq lazımdır. Gəlin, ən azı bir toxunun buna. Qiymətlər sərfəlidirmi? Təbii ki, hər məhsulun özünün qiyməti var. Nə görürsünüzsə, screen eləyin, Farfor Baku səhifəsinə yazın, mən də Farfor Baku səhifəsində qeyd eləyəcəm. Bu gördüyünüz timsah dərisindən olan masa da məhz Farfordadır. Farfor Baku yazdım. Səhifəni atmetikalayıram, prikripit eləyirəm sizin üçün. Siz nəyi görsəz, qəşəngdir. Mən də çox bəyəndim. Bu da işıqdır. Bunun da işığı var, işıqdır. Və belə bir masadır. Açılır, gördüyünüz kimi. Bunu da xolda qoymaq olar. İndi zövqə görə yataq otağında qoymaq olar, qonaq otağında qoymaq olar. Və belə içərisinin dolabları var. Çox qəşəngdir amma, hə? Maraqlıdır. Yeni kolleksiya var, heç yeri ayrılmayın. Qeyd etdiyim kimi, Farfor Bakuda hətta Swarovski məhsulları var. Bayaq dediniz, minimalist əşyalar. Bəli, belə balaca əşyalar da var, hansı ki, gəlib alıb hədiyə verə bilərsiniz sevdiklərinizə. Hamısı Swarovskidəndir. Ay, çox qəşəngdir. Bax, hər hansı bir, bilmirəm, nişanlı cütlük, sevgililər bir-birinə hədiyə verə bilərlər. Məncə, hər kəs sevinər bu cür hədiyyə. O da Farfor Bakıdadır. Təbii ki, qiymətləri çox sərfəlidir bunların. Baxmayaraq ki, brend məhsullardır. Hamısı, ay, nə qəşəng fırlanır bu. Bəyəndiniz? İnşallah, Bakıya gələn kimi ilk işim ora gəlmək olacaq. Mütləq Mira Əhmədova, gəlin, baxın çılçıraqların gözəlliyinə. Bax, bayaq baxdım, xanım yazır ki, çılçıraqlarla maraqlanıram. Göstərirəm sizə, hər cür, hər ölçüdə, hər formada çılçıraqlarımız var. Bu çılçıraqlar da gəlir və o dəqiqədə bitir. Bax, əgər bəyəndisə, mütləq screen eləyin, gəlin əldə eləyin. Bax, bu cür rəngdə çox gözəldir və belə yaşıl yarpaqlı çox gözəl bir çılçıraq var. Onu da əldə eləyə bilərsiniz. Günay xanım, sizi çox sevirik, var olun. Biz də sizi sevirik, nə yaxşı ki varsınız. Bax, sizin üçün elə həm sizə göstərirəm, həm də özüm eyni zamanda məhsullarla tanış oluram. Yeni məhsullar çoxdur. Bir də nə deyim? Qab-qacaq. Qab-qacaq biz xanımların ən yaralı yeridir. Və burada gördüyünüz bütün məhsullar brend məhsullardır. Keyfiyyətli məhsullardır. Baxa xaranındır. Siz görürsünüz. Japan. Yaponiyanın məhsuludur. Made in Japan. Gördüyünüz kimi fərqli bəzəklərdə, fərqli quruluşlarda, bu masalarda satılır. Gördüyünüz bu masalarda, bu çılçıraqlarda və otaq üçün nəzərdə tutulan lampalarda hər cürəsi var. Və bir daha göstərəcəm. Burada da baxın var. Salamlayıram mən də bütün izləyiciləri, həm Farfor Baku səhifəsindən bizi izləyənləri, həm də Zaur Günay Instagram səhifəsindən. Çılçıraqlar çoxdur, ay, bu da çox gözəldir. Nə fərqli modeldir bu belə? Ortadan birləşir yuxarı ilə, bəh-bəh yazırsınız. İnşallah, Moskvadakı yeni evim üçün boşqab dəstini oradan gəlib alacaq. Mütləq, mütləq gəlin, alın, çox gözəldir. Allah hamınıza ruzu bərəkət versin. Allah hamınıza pul yetirsin ki, istədiyiniz məhsulları, fərqi yoxdur farforda.
bilmirəm harda əldə eləyəsiz, amma farfor keyfiyyətdə də bir buna baxın. Çox qəşəng dəstdir. Xanımlarımız, yeni ailə quracaq xanımlarımız, evini bəzəmək istəyən xanımlarımız əldə eləyə bilərlər. Boşqabın gözəlliyinə baxın, sənət əsəridir sanki. Bəli, lampalar da satılır. Burada gördüyünüz bütün məhsullar, fujerlər, hətta 80% indirimdə olan məhsullar var. Onları da göstərəcəm sizə, bitməmiş. Çünki daim yenilənir. Bax, bu məhsullar da, bu əşyalar da hamısı satılır. Sizinlə bahəm yazırsınız və o tərəfə də keçə bilərəm. Burada çox böyük bir məkandır. Onu söyləyim ki, baxın, gördüyünüz kimi bu fotolar hamısı Swarovski ilə işlənmiş daşlardır. Bayıldım, bayıldım yazır. Allah qismət eləsin hamınıza. Baxın, çox qəşəngdir. Leopard. Bax, evinizi bəzəmək istəyirsinizsə, fərqli foto şəkillər, hamısını göstərirəm sizə. Çılçırağın gözəlliyinə baxın. Rənginə baxın hələ. Doğrudan gözəldir. Hamınız bəyənirsiniz. Hər kəsin zövqünə uyğun çılçıraqlar var. Bax, bu çox böyük çılçıraqdır. Hələ bu gözəlliyə baxın. Babayeva yazır, hə, çox gözəldir. Handerçel Tolga Seritaş yazır, həqiqətən gözəldir. Qiymətləri mən sizə desəm, onda gərək mən canlı yayımı çox uzun eləyim. Məncə yorar bu sizi. Ən yaxşısı, bax, mən sizə məhsulları göstərirəm. Məsələn deyirəm, bu şamdanı. Bu şamdan və bu saat. Bax, özüm də dayanmışam ortalarında. Əgər bunlardan hər hansı birini bəyəndirsə, evinizə uyğundursa, çox gözəl bir modeldir, çox qəşəngdir. Toxunanda belə əsalət hiss eləyirsən, çox gözəldir. Yəni, bunları screen eləyəcəksiniz, göndərəcəksiniz Farfor Bakoya. Tam mənlikdir yazır. Çox qəşən şeylərdir. Yəni, evinizi bəziyəcəksiniz, uzun ömürlü məhsullardır, brend məhsullardır. Hətta bu gördüyünüz güzgü, buna nə deyirlər, bilməm, qorka deyirlər də. Bu qorkada satılır, buradakı əşyalar satılır, buradakı çılçıraqlar hamısı. Nə görürsünüzsə, hamısı Farfor Bakudadır və yazacaqsınız Farfor Baku səhifəsinə. Onu söyləyim ki, hər qiymətə var, hər ölçüdə var, hər brenddən var, hər ölkə istehsalı var və yeni gələn məhsullar da var. Hal-hazırda görürsünüz, xanımlarımız burada yır-yığış işləri aparırlar, cehizli məhsullarıdır. Yataq dəstəri, balışlar, balış üzləri, gəlinlik xalatları, bəylik xalatları. Bax, axtarırsınızsa uzağa getməyin, çox gözəldir, materiallarına söz ola bilməz, hamısı brend məhsullardır, hamısı keyfiyyətli məhsullardır, uyğun qiymətə. Gəlin, əldə eləyin, yorğanlar, balışlar, bax, yayda oturacaqsınız çöldə, çeyninizi atmaq üçün, divanın üstünə atmaq üçün müxtəlif pletlər, qışda sizə istilik gətirəcək pletlər, yayda sizi küləkdən, axşamlar sərin olur, baxın, dəstər çoxdur. Hələ dəsmallara baxın nə qədərdir. Bu da gündəli istifadə üçün nəzərdə tutulan dəsmallardır. Balacalarımız üçün də belə dəstləri var. Körpələr üçün də var. 4-5, bax bu oğlan yaşında olan 7-8 yaşlı balalarımız üçün də xüsusi dəstlər var. İçində başmağı, nə bilim, xalatı. Güzgü də çox gözəldir, fərqlidir. Bax, bura belə bir cehizli məkandır. Hər şey var. Bax, bu dəstlər də çox qəşəngdir. Hansı ki, içində həm üz dəsmalı var, həm bədən dəsmalı var. Çox dəddindən artıq. Rastretkaları da çoxdur. Güllü, çiçəkli, rəngləri də müxtəlifdir. Kişilər bunu bəyənmədi, amma əziz kişilər, evdə istifadə edirsiniz. Xanımlarınıza deyin, nişanlılarınıza deyin. Bilmirəm, indi hələ ailə qurmaq fikriniz yoxdursa, ananıza, bacınıza söyləyin ki, biz də bu məhsullardan istəyirik, əldə eləyək, gedək Farfora, elə sürün gətirin onları Farfor Bakoya, qoy gəlsinlər, görsünlər ki, nələr var, nələr. Bunu da çox bəyəndim, çox gözəldir, şamdanla bir yerdə. Məncə bunu skrin eləməyə dəyər. Mən indi canlı yayım izləsəydim, bunu mütləq skrin eləyərdim, çox qəşəngdir, hə? Kişilərdə pul var, ay, sağ olun, aylə. Kişilərdə pul var, xanımlar da skrin eləsinlər, şəkilləri WhatsApp-la, Telegram-la göndərin bəylərinizə. Baxaq görək, deyin, bizi necə sevindirəcəksiniz. Bu nədir belə, qartal, mələk, yaxından baxanda diqqətlə hər şey görünür. Çox gözəl işləməli bir şamdan və güzgü dəstidir. Hələ siz bu çılçırağa baxın, çox böyükdür, ölçüsü çox böyükdür, iridir. Fərqlidir. Yəni, hər zövqə uyğun var da. İndi kimsə deyəcək ki, məsələn deyirəm də, bu çılçırağı mən bəyənməzdim, kimsə deyəcək, vau, nə gözəldir. Bax, yeni, hələ buna baxın.
Bunun başqa rəngi var idi, indi bu rəngi gəlib. Gördünüz, o birisi alındı, bu yeni rəngidir, artıq çox gözəldir. Eşq olsun, sizə də eşq olsun, Teymurzadə Kənan. Fərqli-fərqli modellər, elə Binə Ticarət Mərkəzində yerləşir farfor və burada belə bir güşə də var. Farfor heç kəs unutmayıb da. Məsələn, hədiyəli nəsə mallar istəyirsiniz, kimisi sevindirmək istəyirsiniz. Bax, görün, belə boş qablar var, bu hədiyəli boş qablardır. Qoymaq üçün görürsünüz, belə bir qablar da var və güldanlar, dəstər, bir də kimisə vəsfiyə təyin olunub, hədiyə vermək istəyirsiniz, kabineti var. Kabineti üçün çox gözəl, burada dəstər var, fərqli dəstər var. Mətbəx üçün olan dəstər, bunlar mərmərdən olan dəstərdir. Təbrizdən izləyirsiniz bizi. Dərya, gəlin Bakıya, gəlin Binə Ticarət Mərkəzinə, Farfora, əldə eləyin bunları. Tamam, ağlı qarışır adamın Mahir yazı. Doğrudan elədir. Özü də ki, hamısını görmək olmur. Gərək bir vaxt keçir desən burada. Fərqli-fərqli modellər var burada, çox gözəldirlər. Və sevindirə bilərsiniz yaxınlarınızı. Hələ bu çılçırağa baxın. Bax, dediniz, balaca, böyük. Bax, bu böyük çılçıraqdır. Belə çəkirəm, balaca görsənir, amma çox böyük. Yuxarıdan düz aşağıya kimi asılan bir çılçıraqdır. Çox qəşəngdir. Və baxın, yeni məhsullar da çoxdur. Daim yenilənir, alınır, yenilənir, yenilənir, yenilənir. Kimisə sevindirmək istəyirsinizsə, xüsusən bunların belə həvəskarları olur da, bu avtomobillərin, köhnə avtomobillərin. Xüsusən də belə düzəlişdə, karyotadır, çox qəşəngdir, çox gözəldir. İnsanın başı gicəllənir, baxdıqca bu gözəlliyə. Mən demirsiniz, təsəvvür edin, mən həm telefondan baxıram, həm belə baxıram, başım gicəllənir, amma çox gözəldirlər. Belə hədiyəli məhsullar var, kiminsə otağı üçün, xüsusən balalarınızın otaqlarını bəziyə bilərsiniz. Oy, balaca mələklər var burada, çox qəşəngdilər. Çox gözəldir. At Muraddır. Kimisə sevindirmək istəyirsinizsə, baxın, güzgülü filan, çox qəşəng. Belə samballı hədiyələr var. Fərqli-fərqli qiymətlərə, yəni düşünməyin ki, ay, cibimə uyğun olmaz birdən. Gəlin, sizə uyğun bir şey tapılacaq. Və çılçıraqları xüsusən göstərmək istəyirəm. Farfor həm çılçıraqları ilə, həm də evə aid olan bütün əşyalarla tanınır. Bəli, Binə Ticarət Mərkəzinin düz girişində şüşəli bir məkan. Mən deyərdim, artıq tanımayan yoxdur da farforu. Hələ buna baxın. Ağdı üzərində yasəmən rəngində olan daşqaşla olan çılışaraq. Təsəvvür edin, bunu asırsız evdən. Bu nə gözəllikdir belə. Çox gözəldir. Çox qəşəngdir, hə? Süpürdür. Evə bir ayrı, xüsusən də belə elementlər istifadə edirsinizsə, evdə onlar çox gözəldir. Hər biri çox gözəldir, dəhşət Mira yazır. Bəli, doğrudan çox gözəldir. Fərqli modellər çoxdur. Təsəvvür edin, bu çılçıraqlara baxırsınız, adam onu tam görə bilmir. Amma onu alıb, aparıb, evinizdə asacaqsınız, onun gözəlliyi 1-ə 1000 qalxacaq. Çünki evin bəzəyi bir çılçıraqdır, bir də xalçalardır. Elə xalça demişkən, qoy, onu sizə də deyim. Xalçalar hal-hazırda ölçüsündən asılı olmayaraq, böyüklüyündən asılı olmayaraq, hamısı farforda cəmi 500 manata. Bütün xalçalar 500 azayənədir. Çox böyük xalçalardır, çox keyfiyyətli xalçalardır, brend xalçalardır. Hamısı keyfiyyətli məhsullardır, əldə eləyə bilərsiniz. Gəlin Farfor Bakıya. Hər kəs bax, yolunu buradan salır, çünki Farfor Bakıda keyfiyyət var. Bir də burada müxtəlif brendlər var. Məsələn, deyirəm, Roberta Cavallini sevirsiniz, o da var burada. Başqa nə bilim, nə görürsünüz burada? Baxın, bu güzgülər Roberta Cavalli. Bu güzgü yeni bir güzgüdür. Gold, qızılı bir güzgü. Bu da çox gözəldir. Mirror Gold. Triple, 3 dənəli. Çox qəşəngdir. Bu isə, bu da Roberta Cavalli. Bu gördüyünüz isə Swarovski daşları ilə bəzədilmiş fotolardır. Çox gözəldirlər, bir evin bəzəyidir. Gördüyünüz bu oturacaqlar da, hamısı bağ evləri üçün nəzərdə tutulub, həyət evi üçün nəzərdə tutulub. Qiymətlər münasibdir. Sakinə, əhlibəyt. Ay Allah, indi bayılacam, doğrudan çox gözəldir. Qiymətlər münasibdir, hər qiymətə var. Nəyi görürsünüzsə, nəyi bəyənirsinizsə, screen eləyin zəhmət olmasa. Baxın, pələngimiz də Swarovski-dəndir. Qəşəngdir.
Doğrudan çox qəşəngdir. Bəli, tam razıyam sizinlə. Bir də mətbəx üçün olan məhsulları bax soruşurdunuz. Hər şey var. Duz qabısından tutmuş, qab-qacalından tutmuş, padnoslar, buna nə deyirlər? Saç, tok sacı. Daha sonra bu cür qazanlar, bundan bizim evimizdə də var su vannası eləmək üçün. Ayrıca da qazan kimi istifadə eləyə bilərsiniz. Mən bir çox ayrıcı səhifələrdə baxıram. Bu qazanlar çox aktualdır orada, çünki çox uzun ömürlüdür, həm də sağlıqlıdır. Bu qazanlar əlinizdən çox tutacaq, xüsusən mətbəxtdə çox vaxt keçirən xanımlarımız, yemək pişirən xanımlarımız. Ağırdır həddindən artıq. Baxın, tavanın gözəlliyinə baxın. Mənim də gözümü görəcəm orada, baxın. Çox qəşəngdir. Süperdi, çox bəyəndim. Məncə siz də bəyəndiniz. Və hədiyə kimi məhsullar nələrdir? İndi göstərəcəm sizə. Qoy bu qab-qacağı da göstərim. Çox gözəl qab-qacaq dəsti. O da farfordadır. Nə yazılıb? Bu da Yaponiya olmalıdır. Səhv eləmirəmsə. Bəli, Made in Japan. Çox qəşəngdir, çox gözəldir. Yaponiya dəstidir. Bilirsiniz ki, ən gözəlləri məhz Yapon istehsalı olur. Çox qəşəngdirlər. Bu, əbəni servisdir. Burada bir dənə də axşamdan var. Bu da satılır. Gördüyünüz bu. Altlıq. Çox qəşəngdir. Yaxşıyam. Bu gözəlliyin içində necə olmalıyam? Farfor baku çox gözəldir. Bu qab-qacaq da. Bu dəstə. Çox qəşəngdir. Fərqlidir. Bu hardandır? Portugaliyadandır. Portugal istehsalıdır. Gördüyünüz kimi. Hər şeydə var. Sirkə qabısı, süt qabısı. Bilmirəm, nələr, nələr, nələr. Və bir də onu söylədim ki, indirimli olan məhsullarımız var. Bax, bu məhsullar indirimdədir. Hətta bunlara uyğun, bunu nə deyirlər? Salfet dəstləri var. Baxın. Günayın. Bəli, çox gözəldirlər. Bax, dəst, bu da onun. Meyvə qoymaq üçün, şirniyyat qoymaq üçün, konfet qoymaq üçün dəstlər. Bunlar hamısı 70-80% indirimdədir. Az qalıb artıq, tələsin, gəlin, alın. Bu dəstən bizim evdə də var. Çox qəşəngdilər. Çox gözəldilər. Kofe dəstidir, çox gözəldir. Daha sonra nə var idi? Qoy, onu göstərim sizə. Bax, bu fujer dəstləri. Hamısı 80% indirimlə. Aleykum salam. Çox sağ olun izlədiyiniz üçün. Yeni qoşulanları da salamlayıram və söyləyim ki, hal-hazırda Farfor Bakudayıq. Gördüyünüz bütün fujerlər. Gördüyünüz bütün dəstlər, baxın görün, su qabısı ilə bir yerdə. Hamısı 80% indirimlə. Çox gözəldir. Biz də görürsünüz, İtaliya istehsalıdır. Made in Italy. Gördüyünüz kimi, hamısı brend məhsullardır, fərqli məhsullardır. Bax, belə bir dəstə var. Məncə evdə bir qonağın qarşısına çıxartmaq üçün çox gözəldir. Süpürdür də oradan da. Biz hər dəfə, bax, yazırsınız ki, siz nəsə alacaqsınız evimiz üçün. Bizim evdə demək olar ki, qab-qacaq dəstləridir, çıl-çıraq dəstləridir. Hamısı farfordandır. Və bizim Instagram səhifəmizdən Farfor Bakuya müraciət eləyən hər kəs söyləyəcək. Məsələn, Instagramda gördüm, gəldim. O zaman 30% böyük indirim qazanacaq. Bu da tort qablarıdır. Qəşəngdir, hə? Tort altlığı üçün. Şirniyyat pişirdiniz, qoyursunuz üstünə. Çox gözəldir. Quruluşu da gözəldir. Lena, sizdə duxovkaya qoymağa qablar yoxdur. Eviniz üçün dedilər, o yadıma düşdü. Bax, onlardan da istəyərdim. Bu dəstlər də çox gözəldir və ən əsası çılçıraqlar. Fərqli modellər. Bir işığına baxın onun. Görün, necə belə qəşəng işıqlıdır. Hamısı hardadır? Farfor Bakuda. Farfor Baku. Bura Farfor Bakudur. Bağırı var. Farfor Baku tam fərqlidir. Maraqlıdır, çox böyük məkandır, çox həddindən artıq böyük məkandır, çılçıraqlar fərqlidir, görürsünüz, uzun bir evin yaraşığı, daş-qaşlarla bəzədilmiş çılçıraqlar, çox gözəldirlər. Aleykuma salam hər kəsə, yeni qoşulanlar üçün söyləyim ki, Binə Ticarət Mərkəzi, Farfor Bakudayam, hər kəs buranı seçir, bax, bura axtaranlar. Mətbəx üçün çılçıraqlar axtaranlar, bax görürsünüz oradakı çılçıraqlar, həyət üçün çılçıraq axtaranlar, güzgü axtaranlar, ev üçün, qonaq otağı üçün çılçıraq axtaranlar, hamı, hər kəs haranı seçməlidir. Təbii ki, farforu. Farfor da oradan gözəldir. Allah hamınıza bir daha deyirəm, ruzu bərəkət yetirsin, istədiyiniz məhsulları seçib ala biləsiniz. Nefçaladan salamlar, aleykuma. Doğrudan yaxşıdır, sözün əsl mənasında və burada
Hər kəsin ürəyini sevindirəcək məhsullar var. Mən çox şirniyyat həvəskarıyam, həm bişirmək, həm də yemək. Sizin bütün şirniyyatları demək olar bişirmişəm. Çox gözəl bişirdin, çox sağ olun. Çox təşəkkür, mən təşəkkür edirəm sizə. Sağ olun ki, izləyirsiniz. Və yeni çılçıraqlar da əlavə olunub. İstəyirəm sizə onlardan da göstərim. Bəyəndikləriniz olarsa screen eləyin. Baxın, baxın, bu da çox gözəldir. Böyük bir güllə, gülün içindədir sanki. Daha sonra beləsi var. Təbii ki, özünüz gəlib burada ayrı-ayrılıqda baxsanız çox gözəldir. Kaş sizi görəydim, inşallah. Ay günah, heç olmasa qabaqcadan xəbər elə. Gəmzimini siz ödəyəsiniz. Bax, elə biz ödəyirik də 30% indirim veririk sizə. Bu, böyük bir indirimdir. Deyəcəksiniz ki, Instagramdan gəlirəm və böyük bir indirim qazanacaqsınız. Gələn həftə inşallah yenə burada olacaq. Gəlin. Əvvəldən də xəbər eləyərəm ki, gələrsiniz. Baxın, belə mələklərlə olan çılçıraqdır. Çox gözəldir. Yəni, fərqli modellər var. Screen eləyə bilərsiniz. Bax, bu ağ-bəyaz model. Bu qırmızı model. Ən çox sevilən, soruşulan, alınan. Bax, bu sanki qar dənəcikləri asılıb üzərinə. Bu forması var. Daha sonra belə daha böyük forması var. Və bu masamızın üzərində də bu cür çılçıraq var. Məlumat üçün çox sağ ol qızım. Var olasınız. Nə suallarınız varsa yazın. Nəyi göstərmək lazımdırsa göstərim. O belə tünd qırmızı rəngdə olan çılçıraq da var. Fərqli modellər var. Çekski belüsturlar. Hər ölkənin çılçıraqları var. Avropa ölkələrindən gətirilmə. Və bu isə tovuz quşu çılçırağıdır. Bu, biz buna ad qoymuşduq. Dişi çılçırağı. Bu isə erkək çılçırağıdır. Masanın üzərində baxın necə gözəl görünür. O belə screen eləyin, atın. Masanın üzərindən asılsaz nə gözəl görünür, hə? Hətta bu masalar da satılır, brenddir. Hamısı çox gözəldir, fərqli modellər, hər qiymətə. Allah sizi qorusun, çox sağ olun. Belə bayaq göstərdim bunu, çox gözəldir. Çılçıraqlarımız çox fərqlidir, yeni modellər gəlir hər həftə. Hər həftə yox, hər gün yenilənir. Hətta bu lələkləri də əldə eləyə bilərsiniz buradan, çox gözəldir. Bu cür burada bir dənə də dəst var, yemək dəsti, fıjerlərimiz. Qiymətləri münasibdir. Bir dəfə alacaqsınız və uzun illər sizə xidmət eləyəcək. Çılçırağı hər dəfə dəyişmirsiniz ki, ona görə ən gözəlini seçin, ən belə bəyəndiyinizi seçin. Firuzəyi rəngdə olan çılçırağımız var, tünt rəngdə belə çılçırağımız var. Bax, belə şüşədən var. Bizim evdə olan çılçıraq da buna bənziyir təxminən. Bizdə elə bir ki, bunun... Bax, göstərəcəm sizə. Qiymətləri, bax, screeni eləyin. Farfur Baku səhifəsini qeyd eləmiş ama Instagramda. Yazın, Lena xanım sizin üçün cavablandıracaq. Orada xanımdır, cavab verəcək. Superdir doğrudan da. Bax, bunun bizdə bej rəngidir evdə. Görmüşsünüz yəqin ki, belə rəngidir, şüşəli rəngidir. Qarışdırmıram səgər, onlandır. Bir də bundan var bizdə, qarasından. Bax, o çox gözəldir. Yəni, istənilən evi çox gözəl bəzəyir. Təsəvvür edin, indi ətrafında çılçıraqlar var. Ola bilər gözünüzə başqa cür dəysin. Amma bu çılçıraq tamam fərqli çılçıraqdır. Çox gözəldir. Bir evin bəzəyidir. Çılçıraqlar çoxdur. Fərqlidir. Bu sanki bir çətirin altında, yağışın altından gizlənən şamdanlardır. Çox gözəldir. İridir, qəşəngdir. Bunun müxtəlif ölçüləri var. Elə bir ki, katalogu bu. Naxışları vurur. Ay, nə gözəl. Çox gözəldir. Qiymətləri baxın, yazdınız Nadirzadə Fərvin. Məsələn, bunu bəyəndiniz. İndi hal-hazırda ekranı screen eləyirsiniz. Şəklini çəkirsiniz. Və Farfor Baku səhifəsini qeyd eləmişəm. Yazın, qiymətləri söyləyəcəklər. Bir neçəsinin qiymətini söylədim. Sadəcə hamısının qiymətini Lena xanım bilmir. O, sonra öyrənib sizə hamısını deyəcək. Baxın, beləsi var. Belə çəhrayı rəngdə olan çılçıraq var. Çox gözəldir. Çox qəşəngdir. Çox abartını sevirəm. Əşyaları ən çox da... Bəli, məncə də. Yəni, evi bəzəməkdən ötürü. Bunlar yenidir, mərmərdəndir. Bax, bu rəngi var. Bu rəngi var, screen eləyin. Sonra bu rəngi var. Fərqli şamdan ölçüsündədir. Bir də qara mərmərdən var. Bu da çox qəşəngdir. Evində qızıllı. Belə rənglərdən istifadə eləyənlər üçün əladır. Günayım, gəlin bizə, qəşən süfrə açım sizə, qonaq olun. Valla elə farforda burada hər yer süfrədir. Çox sağ olun dəvətiniz üçün. İnşallah başqa vaxt gələrəm. Bir də bu çılçırağımız. Bu niyə yerlənir, Lena, sən elədin? Hə. Çox qəşəngdir. Sərgi modelimizdir. Bu bir sərgi modelidir, böyükdür.
Arte de Murano. Çok qəşəngdir amma. Fərqlidir, gözəldir. Toz yığmaqları, bilmirəm təmizlənmələri də sizi narahat eləyirsə, Farfor Baku'da belə bir xidmət də var. Onlar tam olaraq gəlirlər, elə yerindəcə təmizlənir. Əsl nağıl aləmidir. Bəli, sözün əsl mənasında əsl nağıl aləmidir. Farfor Baku Binə Ticarət Mərkəzinin düz girişində yerləşir. İndi göstərəcəm sizə buraları da. Girdiniz içəri, qapıdan girən kimi o belə yekə çılçıraqlar da var ha burada. Fərqli çılçıraqlar var. Oradan gələndə görürsüz qapısıdır. Qapıdan gələn kimi şüşəli bir məkandır, görəcəksiniz. Bax bu güzgü də güzgünü də əldə edə bilərsiniz. Çox qəşəngdir, çox gözəldir. Hələ bu çılçırağa baxın. Çox sağ olun. Başqa nəyə deyirsinizsə göstərim sizə. O belə güllü, bu rəngdə olan, göy rəngdə olan. Yaxından göstərəndə rəngi bilinir. Buna bax. Uzaqdan göstərəndə bilinmir. Bəzən telefon o gözəllikləri çatdıra bilmir sizə. Baxın, bax belə bütöv göstərirəm sizə asta-asta. Birdən nəyisə bəyənərsiniz. Screen eləyin. Bəli, əladır. Çox gözəldir. Görürsünüz, çılçıraqlar hər yeri bəziyib. Çoxdur. Bax, belə altlıqlar da var. Bu da mərmərdəndir. Əşyalar var. Yenə deyirəm, xanımlar üçün çox gözəl dəstlər var. Hansı ki, cehizli dəstlərdir. Hamısı bir arada. Bu çılçıraq da çox gözəldir. Bu da, bu da, bu da. Fərqli modellər, fərqli rənglərdə. Çox tez-tez də yenilənir. Yəni, gəlib hər hansı bir məhsulu bəyənə bilərsiniz. Başqa bir rəngində sipariş verə bilərsiniz. Çox tez bir zamanda gələcək. Farforda hər şey gözəldir. Gözünüz dedim biraz gözəllik görsün. Həm də videonu canlı yayıma açanda sizə sual ünvanladım ki, bəs siz hansı otağı daha çox sevirsiniz? Haranı bəzəməyə daha çox sevirsiniz? Hansı otaqda daha çox rahat olursunuz? Dəhliz lüsturları da çoxdur. Daim Farfor Baku səhifəsində paylanılır. Keçib baxa bilərsiniz. Biz artıq aldığımızı almışıq. Evimizdəki çılçıraqlar farfordandır. Daha sonra müəyyən əşyalar, qab-qacaq, qazan dəstləri var, hansı ki farfordandır. Və yeni nələrsə gəldikcə, evimizdə dəyişiklik eləmək istəyəndə dəyişirik. Məhz Farfor Baku ilə. Kvadrat lüsturu göstərərdiniz. Kvadrat hansıydı? Lena, kvadrat lüsturu hansıydı? Kvadrat. Kvadrat. Kvadrat çoxdur burada. Hansını nəzərdə tutursunuz? Baxın, göstərim sizə də. Screen eləyərsiniz, göndərərsiniz. Səhifəyə də keçib baxa bilərsiniz. Səhifəyə keçin, baxın. Farfor Baku səhifəsində bütün şəkillər var. Səhifəni qeyd eləmişəm. Superdir yazırsınız. Məncə də superdir. Mən təşəkkür edirəm izlədiyiniz üçün. Bir daha söyləyim ki, 30% endirim var hal-hazırda Instagramdan gələn izləyicilərimiz üçün. Çox sağ olun. İnşallah növbət həftə görüşərik. Daim Farfor yeni məhsullarla, yeni kolleksiya ilə qarşınızdadır. Çılçıraqlar, xalçalar dediyim kimi, hamısı bir qiymətə, cəmi 500 manata. Hal-hazırda endirim var. Xalçalar özdə nə xalçalardır? Böyük ölçüdə olanlar, hansı ki o xalçaları siz başqa yerdən o qiyməti əldə eləyə bilmərsiniz. Həm də ki, brend modellər. Qab-qacaq, xalat dəstəri, yataq dəstəri, yorğan, döşək, uşaqlarınız üçün hamam məhsulları, hamam əşyaları, ev məhsulları, çılçıraqlar, aksesuarlar, mətbəx üçün olan məhsullar hamısı harda? Farfor Bakuda. Təşəkkür edirəm sizə izlədiyiniz üçün. İnşallah görüşərik.